Nuh Diyarı Naxçıvan tədbiri çərçivəsində Türkiyə, İran və Azərbaycanı təmsil edən turizm şirkətləri və media nümayəndələri Naxçıvana səfər ediblər. Səfər Dövlət Turizm Agentliyi və Naxçıvan Muxtar Respublikasının Turizm Departamentinin birgə təşkilatçılığı ilə reallaşıb. Məqsəd Naxçıvan Muxtar Respublikasının turizm destinasiyasının daha yaxından tanıdılması, sənaye nümayəndələri arasında əməkdaşlıq əlaqələrinin qurulması və Muxtar Respublika ilə bağlı müştərək turizm məhsullarının hazırlanmasıdır. İnfoturun ilk günündə iştirakçılar ümummilli lider Heydər Əliyevin abidəsini və Heydər Əliyev muzeyini ziyarət ediblər. Səfər çərçivəsində iki tərəfli görüşlər də keçirilib. Azərbaycanda əsas 4 turizm dəhlizi var. Bu Bakı şimal, Bakı şimal, qərb, Bakı qərb və Bakı cənub istiqamətləridir. Ayrı-ayrılıqda iki çox vacib və mühüm bizim destinasiyalarımız var. Naxçıvandır və işğaldan azad edilmiş ərazilərdir. Əlbəttə ki, işğaldan azad edilmiş ərazilərin perspektivi gələcəkdədir, amma Naxçıvan bugün həm daxili turistlər tərəfindən, həm xarici turistlər tərəfindən tanınan və sevilən bir yerdir.